Azərbaycan Ermənistanla hər tərəfli sülh saziqi üçün danışıqlara başlamağı təklif edir. Bunu Türkiyə prezidenti Recep Tayyip Erdoğan Bosniya və Herseqovina və Montenroq səfərindən sonra jurnalistlərin suallarını cavablandırarkən deyib. Ermənistanda qurulan yeni hökumətin bölge üçün faydalı olmasını arzu edən Türkiyə prezidenti bölgədə yeni konstruktiv yanaşmalara ehtiyac olduğunu bildirib. Fikir ayrılıqları olsa da, bir-birinin ərazi bütövlüyünə və suverenliyinə hörmət etdixl olmaqla, etimat əsasında yaxşı qonşuluq münasibətlərinin inkişafı üçün səmimiyyət göstərmək məsuliyyətli bir hərəkət olardı. Yaxın tarix düşmənçilik məmməyi olmamaldı. Davamlı sülh və bir yerdə yaşamaq üçün konstruktiv addımlar atılmalıdır. Bir tərəfli ittihamlar yerinə gələcəyə baxan realis yanaşmalar üstünlük təşkil etməlidir. Bu istiqamətdə hərəkət etməyə hazır olduğunu bəyan edən Albaniya hökuməti ilə münasibətlərimizi tədricən normallaşdırmaq üçün çalışa bilərik. Erdoğan qeyd edib ki, hazırda sülh və sabitliyi daimi etməli, iqtisadi inkişaf və regional əməkdaşlıq üçün şərait yaratmalıyıq. Azərbaycan da oxşar anlayışla Ermənistanla hər tərəfli üst-səviyyəli dialoqlarə başlamağı təklif edir. Üç tərəfli bəyanamədə razılaşdırıldığı kimi, bütün bölgəni birləşdirməklə Cənubi Qafqazı dəyişdirən yeni imkanlar formalaşacaq. Bu tarixi fürsətdən yaxşı istifadə etmək istəyən bütün tərəflərlə işləməyə hazırıq. Beşlik və ya altılıq platforma təklifimiz var. Bu platformaya Türkiyə, Azərbaycan, Rusiya, İran və Ermənistan daxildir etta dedik ki bura Gürcistandır daxil etməliyik. Platforma bu şəkildə qəbul olunsaydı, düşünürəm ki bölgə daha rahat olardı. Çünki bölgədə dəmir yolu və avtomobil yollarının çəkilməsinə ehtiyac var. Belə bir addım atmaqla bölgədəki problemləri aradan qaldıracağıq. Bunları cənab Putinlə müzakirə edərkən razılaşdıq, eyni şəkildə İlham Əliyevlə razılaşdıq. Bu arada İran'da prezident dəyişikliyi oldu. Bu barədə İranın yeni prezidenti ilə də danışa bilərik. Xatırladaq ki, bir neçə gün əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan bəyan etmişdi ki, rəsmi İrəvan regionunda uzunmüddətli sülh və sabitliyin qurulmasına dair Türkiyədən müsbət siqnallar alıb. Bölgedə sülhün qurulması gündəliyininə gəlincə, deməliyəm ki, biz Türkiyədən bəzi müsbət açıq siqnallar almışıq. Biz bu onLoadları dəyərləndirəcəyik və müsbət siqnallara, müsbət siqnallarla cavab verəcəyik, deyə Paşiyan bildirib.